Hər şeyə sıfırdan başlamaq, ağlımızdakı hansısa biznes ideyanın reallaşması üçün atmalı olduğumuz ən çətin addımlardan biri məhz budur. Elə mənası da başlamaq, işə salmaq olan startaplar bir ideyanın reallaşması, təkmilləşdirilməsi üçün təşəbbüslərdir. Sıradakı süjetimizin qəhrəmanı Rauf Heydərli də öz startap ideyasını reallaşdıranlardandır. Onun okeanın o tayından başlayan hekayəsi və necə Texnofest qalibi olması barədə sıradakı süjetdə. Yəqin ki, hər birimiz həyatımızda bir dəfə də olsun kağız qəbzlərlə bağlı problem yaşamışıq. İtirildikdə isə onun yenidən axtarılmasına kifayət qədər zaman sərf olunub. Həm yerlimiz Rauf Heydərlinin həm təsisçisi olduğu Resepta startap layihəsi sayəsində həm itirilən vaxtda qənaət etmək olar, həm də kağız qəbzlərin ətraf mühitə vurduğu zərərdən yan keçmək olar. Xüsusilə nəzərə alsaq ki, dünyada kağız qəbzlərin istehsalı üçün milyonlarla ağac kəsilir. Üstəlik qəbzlərin 93%-ində olan BMA kimyəvi maddəsi onu təkrar emal üçün də yararsız edir. Bir sözlə, bu platforma ənənəvi kağız qəbzləri rəqəmsal qəbzlərlə əvəz edir. Rauf Heydərlinin dediyinə görə platformaya daxil edilən tətbiqin faydaları bununla da bitmir. Resepta platforması vasitəsilə verilən çeklərin bir tətbiqdə yığılması üçün sandıq mobil tətbiqini yaratmışıq. Hansı ki, sandıq tətbiqi müştəriləri elektron çeklərin bir nüsxəsini öz belə desək, virtual bir sandıqlarında saxlamağa imkan verir. Müştərilər burada çeklərini skan etməklə həm lotereyaya qoşulmaq olur, həm çeklərinin bir nüsxəsini saxlayır, həmçinin də onlar müxtəlif anketlərdə iştirak edə bilirlər. Və yaxud hər hansısa bir istehsalçı, hər hansısa bir supermarket şəbəkəsi haqqında rəy şikayətlərini bildirə bilirlər. Və paralel olaraq bu onlara öz xərclərini analitik təhlil etməyə imkan verir. Qeyd edək ki, 2017-ci ildə müsahibimin həyatı, yaşadığı ölkə birdən-birə dəyişir. Green Card udaraq Birləşmiş Ştatlara köçən Rauf Heydərli burada maliyyə sahəsində çalışıb böyük şirkətlərdə fəaliyyət göstərib. Elə Resepta layihəsinin də ideyası burada formalaşıb. Qeyd edək ki, o həm də Texnofest yarışının qaliblərindən biridir. Biz burada mükafatı cənab prezidentdən və Türkiyə Respublikası prezidentindən aldığımızda isə yəqin ki, bu məsuliyyət 1-5 artdı və ondan sonra layihəni məhz biz ilk olaraq Amerikadan qatılmışdıq layihəyə, yəni Texnofest müsabiqəsinə. Amma biz qalib olduqdan sonra daha çox bu belə deyək, layihəni Azərbaycanda başlayıb, Azərbaycandan artıq dünyaya aparmağı düşündük. Biz bu layihəni 2022-ci ildə Dövlət Vergi Xidməti ilə birlikdə ölkəmizdə tətbiq etməyə başladıq. Sonradan artıq bunu hal-hazırda Amerikada, Kanadada, Birləşmiş Ərəb Əmirliklərində artıq belə deyək, istifadə edirlər. Uğurun ən böyük açarlarından birinin çalışqanlıq olduğunu deyən Rauf Heydərli, startap ideyası olan insanlara tövsiyə olaraq bildirdi ki, əgər bir ideyanız varsa və həmin ideya hansısa problemin həllinə kömək edəcəksə, heç zaman geri addım atmayın. Yorulmadan bunu reallaşdırmaq üçün əzmlə çalışın və bu prosesdə təbii ki, əlaqələri də düzgün dəyərləndirmək lazımdır. Belə olan halda bir gün sizin də ideyalarınız cəlb edici olacaq və bunun bəhrəsini görəcəksiniz. Mələk İnqilablı, Beyrək Babayev, ATV Xəbər.